Yuxuda uşaq görmək necə görüldüyünə və görən adama bağlı olaraq bir çox şəkildə yozula bilər. Ümumiyyətlə, uşaq görmək görən adamın sevinəcəyi şəklində yozulur. Birdən çox uşaq görmək, xüsusilə də gözəl uşaqlardırsa bir yerlərdən bu gələcəyini göstərir. Bir qadının yuxusunda uşaq görməsi o qadının ana olma istəyinə işarə etmiş ola bilər. Uşaq eyni zamanda xəbər almağa da işarədir. Oğlan uşağı görülübsə yaxşı xəbər, qız uşaq görülübsə biraz çətinlikli və kədərli bir xəbər alına bilər. Yuxuda gerçək həyatda tanımadığınız yad bir uşaq görməyiniz bir düşməninizin olduğunu göstərir. Tanımadığınız uşağı yuxunuzda necə gördüyünüzə bağlı olaraq düşməninizin bu ankı vəziyyətini müəyyən etmək olar. Məsələn, yuxunuzda tanımadığınız xəstə bir uşaq görürsünüzsə, düşməninizin pis bir vəziyyətdə olması mümkündür. Yuxuda uşaq doğmaq. Yuxuda uşaq doğmaqla bağlı yuxu yozmasında doğum etdiyini görən bir qadındırsa çətinliklərini kişindən atacağına şərh olunar. Bir kişinin doğum etdiyini görməsi isə xəstələnəcəyinə ya da başına pis bir şey gələ biləcəyinə işarə edir. Yuxuda uşaq əmizdirmək. Uşağı olmayan bir qadının yuxusunda uşaq əmizdirdiyini görməsi, bu qadının yaxın zamanda hamilə qalıb bir uşaq sahibi ola biləcəyini göstərir. Yuxuda uşağa baxmaq. Yuxuda uşağa baxdığınızı görmək, içinizdəki uşaq istəklərinə qulaq vermənizin lazım olduğuna yozular. Uşaq dayəsi görmək ya da daya axtarmaq isə içinizdəki uşaq istəklərini anlamanız lazım olduğunu və bu istəklərinizin reallaşması üçün biraz səy göstərməniz lazım olduğunu göstərir. Yuxuda oğlan uşağı görmək. Yuxuda oğlan uşaq görmək yaxşı bir xəbər alacağınıza yozular. Yeni bir iş təklifi ala bilər və ya mövcud işinizdə yüksələ bilərsiniz. Bunun xaricində özünüzlə və ya yaxın ətrafınızdakı biri ilə əlaqədar sevinəcəyiniz bir xəbər eşidə bilərsiniz. Yuxuda qız uşağı görmək. Yuxuda qız uşaq görmək sıxıntılı bir xəbər almağa işarədir. Yaxınlarınızla əlaqədar kədərlənəcəyiniz bir xəbər eşidə bilər və ya öz şəxsi həyatınız ya da iş həyatınızda pis bir hal yaşaya bilərsiniz. Yuxuda özünü uşaq kimi görmək. Yuxuda özünü kiçik bir uşaq olaraq görmək, yetkin bir qadın üçün şəxsiyyətinin kişiyə xas tərəflərinin inkişaf etmiş olduğuna işarə edir. Yuxunu görən adam yetkin bir kişi isə içindəki uşağın hələ ölmədiyini və içindəki uşaq istəklərini kəşf etməsi lazım olduğunu göstərir. Ayrıca bəzi yetkinləşməmiş xarakter xüsusiyyətlərinin yetkinləşməsi lazım olduğu şəklində də yozulur. Yuxuda uşaq sahibi olmaq. Yuxuda bir uşağınızın olduğunu görmək, əgər gerçək həyatda hələ ana deyilsinizsə, itirdiyinizi sandığınız bir şeyin birdən ortaya çıxa biləcəyinə və ya artıq olmasından ümidi kəsdiyiniz bir işin bir anda çaşdırıcı bir şəkildə müsbət nəticələnə biləcəyi şəklində yozulur. Yuxuda uşaq itirmək. Yuxuda uşaq itirmək iş ya da xüsusi yaşamınızla əlaqədar bir mövzuda yavaş-yavaş ümidinizi itirməyə başladığınızı göstərir. Yuxuda bir şey itirmək ümumi mənada həyatınızda bəzi şeylərin tərs getdiyini, nizamsız olduğunu göstərir. Uşaq da sevinc deməkdir. Bu vəziyyətdə uşaq itirdiyini görmək həyatınızdan artıq sevinc duymadığınıza, gələcək üçün ümidinizin qalmadığına şərh olunur. Yuxuda balkondan düşən uşaq görmək. Yuxuda balkondan düşən uşaq görmək əvəzi ağır olsa da təcrübə və dərs olacaq bir vəziyyətin içinə düşməyə və o pis anları təkrar yaşamamaq ya da istənməyən hallarda qalmamaq üçün lazımi tədbirlər almağa və ona görə tədbirli olmağa işarə edir. Yuxuda uşağın başını yumaq. Yuxuda uşağın başını yumaq çarəsiz və aciz qalmış bir kimsəyə bir qaşıq su verməyə, dərdini dinləməyə, bir ehtiyacını qarşılamağa ya da ona mənəvi mənada dəstək olmağa yozulur. Adamın nümunəvi davranışlarına, gözəl və təqdir edilməsi lazım olan rəftarlarına və də yaxşı niyyətlərinə işarə edir. Yuxuda uşağın nəcisini görmək. Yuxuda uşağın nəcisini görmək sevildiyi üçün dözülən kəslərin varlığı deməkdir. Cəfakar olmağa, bu səbəblə insanları altdan almağı, onların səhvlərini və qüsurlarını görməməzlikdən gəlməyi, hər dəfə də bağışlayıcı olmağı bilməyə və bu fədakar yönü ilə bilinməyə əlamət edir. Yuxuda anasının oğlan uşaq doğduğunu görmək. Yuxuda anasının oğlan uşaq doğduğunu görmək bir xəbər almağa, bu xəbər qarşısında kompleks duyğulara qapılmağa və nə düşünəcəyini, necə davranacağını bilməmək şəklində yozulur. Yuxu sahibinin gülsəmi yoxsa ağlasamı deyə qərar verə bilməyəcəyi bir vəziyyətlə qarşılaşması və bunun da özü üçün heç gözlənilməz olması anlamına gəlir. Yuxuda qucağında uşaq görmək. Yuxuda qucağında uşaq görmək ağır bir məsuliyyət altına girmək deməkdir.
Daşınması və boynuna götürməsi asan olmayan, lakin hər şeyə dəyər dedirdəcək qədər dəhşirin bir işi boynuna götürməyə və gah çətin, gah asan da olsa onu idarə etdirməyi bacarmağa işarə edir. Yuxuda uşağı yatarkən görmək. Yuxuda uşağı yatarkən görmək huzur, səssizlik və sükunət yaşamaq deməkdir. Qarışıqlıq halındakı işlərin, mühitin və həyatın durulmasına, həyatın yavaş-yavaş normala dönməsinə və hər şeyin adi şəkildə irəliləməyə başlamasına əlamət edir. Adamın uzun zamandır ehtiyacı olan dincliyin təmin ediləcəyinə yoxulur. Özünü körpə və ya kiçik bir uşaq olaraq görmək, bu xüsusiyyətlərinizdən ötürü darıxdığınızı və yenidən qazanmaq istədiyinizi, ruhən təmizlənmək istədiyinizi göstərir. Ayrıca keçmişdə şəxsiyyətinizi pozduğunu düşündüyünüz hadisələri artıq unutmağın lazım olduğuna da işarə edər.